Salam, hörmətli tamaşaçılar, Şərq TV-ni izləyirsiniz. Studiyada Banu Çiçək Albalıyevadır. Ən yeni xəbərlərlə qarşınızdayıq. Birinci Qarabağ müharibəsində itkin düşdüyü hesab edilən daha 7 şəxsin meyitlərinin qalıqları dəfn ediləcək. Bu barədə Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasından bildirilib. Qeyd edilib ki, hərbiçilər Elman Hüseyin oğlu Cəmalovun, Əbülfəz Əbülfət oğlu Əbilovun, Cəmaşir Ərşad oğlu Hüseynovun və Tahir Şirin oğlu Şirinovun meyitlərinin qalıqları sabah Abşeron rayonu Xırdalan şəhərində Şəhidlər xiyabanında hərbiçi Cəmaləddin İbad oğlu İbrahimovun cənazəsi sabah saat 14:00-da Bakı şəhəri Suraxanı rayonu Əmircan kəndində, hərbiçi Qəmbər Teymur oğlu Yariyevin meyidinin qalıqları sabah saat 14:00-da Salyan rayonunun Şəhidlər xiyabanında, Təranə Davud qızı Zeynalovanın meyidinin qalıqları isə saat 16:00-da Bərdə şəhəri Şəhidlər xiyabanında dəfn olunacaq. Rusiyanın Novosibirsk vilayətində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv dövlətlərin Kobalt 2024 hərbi təlimləri başlayıb. Şərq TV TASS-a istinadən xəbər verir ki, Ermənistan bu dəfəki manevrlərdə də iştirak etmir. Qeyd edək ki, adı çəkilən ölkənin mətbuatı ordunun bu təlimlərə qatılmayacağı ilə bağlı xəbərləri avqustun əvvəlindən etibarən tirajlayırdı. Sözgedən hərbi manevrlərin avqustun 14-dən 16-nədək keçirilməsi nəzərdə tutulub. Qardaş Türkiyə ilə Azərbaycan arasında təhsil sahəsində əməkdaşlığa yeni tövbə olan Türkiyə-Azərbaycan Universiteti artıq yeni tədris ilindən tələbələrini qarşılamağa tam hazırdır. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev bildirib. Nazir qeyd edib ki, Azərbaycan Texniki Universitetinin tərəfdaşlığı ilə fəaliyyət göstərəcək Türkiyə-Azərbaycan Universitetində Orta Şərq Texniki Universiteti ilə birgə kompüter mühəndisliyi, İstanbul Texniki Universiteti ilə birgə sənaye mühəndisliyi və Hacettepe Universiteti ilə birgə qida mühəndisliyi ixtisasları üzrə tədris təşkil olunacaq. Ermənistanda qızılcaya yoluxma ilə bağlı epidemioloji vəziyyət gərginləşə bilər. APAN-ın Armenia Today saytına istinadən məlumatına görə bu barədə ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bu amil bilavasitə ölkəyə turist axının çoxalması ilə əlaqədardır. Ağstavada bir nəfər Kür çayında batıb. Şərq TV AP-sinadən xəbər verir ki, hadisə Kür çayının Saloğlu kəndindən keçən hissəsində qeydə alınıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin dalğıc axtarış qrupu cəlb olunub. Şərq TV-nin təqdimatında xəbərləri izlədiniz. Kanala abunə olmağı unutmayın.